Bakı Ağır Cinayətlər Məhkəməsində ermənilərin təqsirləndirilməsinə dair baxılan cinayət işində Ermənistanın hərbi siyasi rəhbərliyinin ölkəmizə qarşı terrorçuluq, təxribat hərəkətləri məhkəmədə təksib edilmə sübutlarla təsdiq edilib. Tarixən bizə məlum olan faktlar məhkəmədə bir daha öz təsdiqini tapıb. Belə ki, Bakı Ağır Cinayətlər Məhkəməsindəki cinayət işində də Ermənistanın hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı planlaşdırdığı cinayət əməlləri tam sübut edilib. Ermənistan hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı törətmiş olduğu cinayət əməllərinə görə cinayət işinin başlanması üçün prokurorun vəsatəti əsasında məhkəmə tərəfindən xüsusi qərar çıxarılıb və prokurorluğa göndərilib. Məhkəmədə ittiham olunan şəxslərə rəhbərlik edən Ermənistan Respublikasının vətəndaşı, polkovnik leytenant Arsen Qazaryan və digər vəzifəli şəxslər barəsində beynəlxalq axtarış elan edilib. Məhkəmədə məlum olub ki, ermənilər hərbi xidmətə getmək, döyüşmək istəməyiblər. Ermənistanın siyasi rəhbərliyi hərbi xidmətdən yayınmaq adı ilə həmin şəxsləri 8 ildən 12 ilədək azadlıqdan məhrum etmə cəzası ilə təhdid etməklə məcburi hərbi xidmətə, döyüşə göndərib. Lakin həmin şəxslərin Azərbaycan xalqına və ordusuna qarşı hər hansı cinayət törətmək niyyətləri olmuyor. İttiham olunan şəxslərin əksəriyyəti işsiz, habelə işləmək üçün dəfələrlə xarici ölkələrə getmiş şəxslərdir. Bu, bir daha Ermənistanda sosial vəziyyətin nə dərəcədə kəskin olduğunu göstərir. Məhkəmədə təqsirləndirilən şəxslərin ifadələrindən aydın olub ki, ermənilər tərəfindən döyüşənlər yalnız hədə-qorxu ilə orduya cəlb edilib. Ermənistan rəhbərliyinin məkirli, bütün bəşəri dəyərlərə zid əməlləri nəticəsində bugün bu şəxslər gənc yaşında məhkəmə qarşısında cavab veriblər. Ermənistan bugün məhkum olunan şəxslərin öz ölkələrində yaşadıqları müddətdə zəruri olan hüquqlarını belə təmin etməyib. Bugün məhkum olunan şəxslərə qarşı Azərbaycan tərəfindən göstərilən humanizm ümid edək ki, Ermənistanı uzun illər apardığı məkirli siyasətdən əl çəkməyə, regionda sabitliyin bərqərar olmasına tövbə olacaqdır.